Hüseyin, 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 ya Hüseyin, Hüseyin, ya Hüseyin, Hüseyin, ya Hüseyin. Bismillahirrahmanirrahim. Salam hörmətli tamaşaçılarımız. Xoş gördük sizləri. Bu gün də məlum olduğu kimi İmam Hüseyn barəsində danışacağıq. Verişimiz davam edir İmam Hüseyn haqqında. O günkü İmam Hüseyn şəhid oldu. Bütün cinlər, insanlar, bütün vəhşi heyvanlar, quşlar onun üçün ağladılar. Ona görə ki, dünyada heç bir canlı, heç bir kəs onun qədər məzlumcasına ölməmişdir. İmam Hüseyn barəsində verişlərimiz davam edir və verişimizin qonağı vardır. Hörmətli tamaşaçılar, həmişə olduğu kimi Rəxşəndə xanım. Xoş gəlmişsiniz Rəxşəndə xanım. Çox sağ olun. Mən də təşəkkür edirəm sizlərə və hörmətli izləyicilərimizə bu verişi izlədiklərinə görə. Rəxşəndə xanım, Kərbalada haqq və batil üz-üzə gəlmişdir və həmin müddətdə küfəlilər İmam Hüseyni küfəyə dəvət, imamı məktub yazıblar və sonra ona qarşı vuruşdular. Səbəbi nə idi? Nə üçün onlar bu hərəkət elədilər? Bəli, əuzu billahirminəşşeytanirracim, bismillahirrahmanirrahim. Esselamu ala seyyidina nebiyyina Muhammedin ve ala alihi tayyibina tahirin. Təəssüflər olsun ki, İmam Hüseyin aleyhisselama karşı baxmayaraq ki, onu çağırırlar, küfəyə dəvət edirlər. Sonra onu dəvət edənlər məhz küfədə ona karşı çıxırlar, əks cəbhədə döyüşürlər. Ve İmam Hüseyin aleyhisselam bir-bir deyir, ey filan kəs, sən mənə məktub yazmışsın, ey filan kəs, sən mənə məktub yazmışsın. Sən məni dəvət elədin, siz dediniz gəlin bura. Və buna baxmayaraq yenə də İmam Hüseyn əleyhissalamın qatilləri olurlar. Və bunu çox tərəfdən araşdırmaq olar. Səbəbi nə idi? Niyə Peyğəmbər yadigarını bu cür məzunluqla gözləri qarşısında öldürürlər, şəhadətə yetirirlər? Və bu bəhs eləmir, ondan da ən pisi bir vəhşi kimi qarət edirlər, bəli, hücum edirlər. Xeymələri qarət edirlər. Bəli. Və onların qəlbi oyanmır. Bunun səbəbi nə idi? Axı, biraz bundan öncə məktub yazıb dəvət eləmişdilər. Peyğəmbər övladının məqamını sanki güya dərk edib dəvət edirlər, gəl bizi xilas elə. Amma indi gözlərin qabağında şəhid olur və heç biri də dillənmir və hər biri bir-birini ötməyə çalışır. Bəli. Və çalışırlar ki, kim nə qədər pul qopardacaq, kim nə qədər, kim baş götürəcək əlinə, kim İmam Hüseyin əleyhissalamdan nəyisə bir şey götürüb aparacaqdı, pul alacaqdı. Və bütün bunların hamısının səbəbi, birinci səbəbi dünyaya məhəbbətdir. Qəlbləri qəsavətlənmişdi. Dünyaya məhəbbət gözlərini kör eləmişdi. Bəli. Pul sevgisi. Baxın, bir nəfər İmam Hüseyin əleyhissalamın başına qoyduğu əmmamənin altından ki, o papaq qoyurlar, nazik bir papaq. Gətirir həyat yoldaşına verir onu. Həyat yoldaşı təəccüb edir, kimə versən qorxar, deyər, bu nədir, qanlı papağı mənə gətirmişsən, bu da sənin mənə hədiyyən, deyir, sənə hədiyyə gətirmişəm. Bəli. Həyat yoldaşı deyir ki, bu da sənin mənə verdiyin hədiyyə, deyir, sən heç bilirsən bunun dəyəri nə qədərdir, mən deyir, sabah bunu aparıb verəcəm hökumətə, o da mənə pul verəcək. Yəni, cəmaat bu qədər vəhşi bir hala düşmüşlər ki, gözlərini qan etdi. Bəli, kim Hüseynin bir şeyini götürüb apara və onun əvəzində pul alar. Və axırıncı, baxın, canavar bir sürüyə hücum eləyəndə 10 nəfər, 10 dənə qoyunu parçalayır, birini yeyir. Yerdə qalan 9-unu qoyur, çıxır, gedir, heç dalınca qayıtmır da. Elə hərəsini bir yerdə yaralayır, öldürür, boğur, amma qayıtmır dalınca. Amma bunlar canavardan da pis idilər, vəhşi idilər. Artıq dünyaya məhəbbət onların gözlərini tutmuşdu. Hüseyin əleyhissalamı öldürürlər, ondan sonra qarətə gedirlər. Yaxın gəlirlər ki, Hüseyin əleyhissalamı bir şey qoparsınlar. Hüseyin əleyhissalam
can verəndə axırıncı səfər bir nəfər gəlir Hüseyn əleyhissalamın yanına ki öldürsün. İmam Hüseyn əleyhissalam nəfəs çəkə-çəkə deyir ki, sən get burada, sən mənim qatilim deyilsən. Babam peyğəmbərdən qatilin nişanələrini eşitmişəm. Özünü günaha batırma. Baxın, hər gələn İmam Hüseyn əleyhissalama bir zərbə vurub gedirdi. Heç öldürməsələr idi, mütləq nəsə eləyirlər. Bəli, bu şəraiti də məlum məsələdir ki, Yezid yaratmışdı. Və İmam Hüseyin əleyhissalam ona buyurur ki, sən mənim qatilim deyirsən, çıx get buradan, mənim qatilim başqasıdır. Və həmin şəxs ağlayır, deyir, ey Hüseyin, sən məni fikirləşirsən bu vəziyyətində, bu yaralı vəziyyətində ki, mən sənə bir zərbə toxunduraram və cəhənnəmə vasil olaram. Ayılır ani olaraq və düşmənə doğru təzədən hücum eləyir və yaralanır düşmən qoşun tərəfinə qayıdır. Deyir, Hüseyin, gördün mən sənin yolunda neynədim? Həmin şəxs həmin vaxtda ayılır artıq. Bəli. Yəni o haram yeməklə bunların qarınları dolmuşdu, qulaqları söz eşitmirdi. Və İmam Hüseyin əleyhissalam bir zaman gözlərini açır ki, sinəsinə bir ağırlıq çöküpdü. Baxır, görür Şimir ayağını qoyub İmam Hüseyin əleyhissalamın sinəsi üzərinə deyir, ey Şimir, sən gəl məni öldürmə, mən sənə şəfayət eləyərəm qiyamət günü, bəli, Allah dərgahında şəfayət eləyərəm və Şimir deyir ki, mən sənin şəfayətini Übeydullahın puluna dəyişmərəm. Yəni görün nə vəziyyətə gəlib çatıb ki, bu Şimir bir zamanlar Əleyhissalamın qoşununda döyüşürdü Müaviyyəyə qarşı, artıq indi axirətimi dünyanın puluna dəyişərəm. Nəyə dəyişəcək? 100 min dinara dəyişəcəkdir. Və nə olacaq? Ondan nə vaxta qədər irəli gedə bilər bu insan? Və Bəcdəl adında bir şəxs İmam Hüseyn əleyhissalam axırıncı o varid olur həmin yerə. Artıq hər şey qarət olunub. Artıq heç nə yoxdur qarət eləməyə. Girib İmam Hüseyn əleyhissalam yandı. Elə bir vəhşili törədir. Valla dəqiq deyə bilmərəm nə götürür İmam Hüseyin əleyhissalam, hansı bir tikəsini götürür, nə inir. Yəni elə bir vəhşilik törədir ki, Həzrəti Zeynəb əleyhissalam ondan sonra daxil yanına gəlir, deyir, ey Hüseyin, qardaş, sən əsrin Süleymanısan. Yəni mən bilmirdim, sən nə qədər varlı adam olmuşsan, bu boyda cəmaat düşüb sənin üstü və hər gələn bir tikəndən qopardır, aparır, hər gələn bir, yəni bədənində bir şey qalmır İmam Hüseyin əleyhissalam ki, götürüb aparsınlar, bir şey ki, başının qanlı papağını götürür, bəli, həyat yoldaşını aparır ki, bu dünya məhəbbəti getsin bir pul alsın Yezidən ya Übeydullahdan. Allah lənət eləsin onlara. Allah lənət eləsin. Və baxın, Həzrəti Zeynəb salamullahi aleyha ki, daxil olurlar şəhərlərdən birinə, orada Peyğəmbər səhabəsi nəql eləyir və o Ümmü Külsümü göndərir Şimrin dalınca ki, Şimrə desin ki, burada izdiham çoxdur, o nizələri biraz aşağı salın. Başları, bəli, yəni qardaş gözünün qabağında, qardaşının başı nizədə aparılır. Yəni hər gələn deyirdilər ki, bunlar əcəmdir. Bilmirdi heç kəs, bəli, Zeynəb artıq elə bir vəziyyətə düşmüşdü, siması qocalmışdı. Heç kəs tanımırdı Zeynəbi. Və Şimir bunun əksinə eləyir. Əmr eləyir ki, o nizələri qaldırın göyə ki, o başları mən kəsmişəm, o başı mən kəsmişəm, yəni mükafat alsın deyə və deyir ki, bunları izdihamın ən çox olan hissəsindən keçirin, aparın. Oradakı o izdihamın arasından keçirlər, təsəvvür edin, hər kəs baxır, sanki teatrda hamı yığışıbdır. Bir nəfər Peyğəmbər sahabəsi buyurur ki, mən deyir Səkinəyə yaxınlaşdım, dedim ki, Səkinə, sənin üçün neyniyə bilərəm? Hüseyin əleyhissalamın övladı Səkinəyə deyir ki, pul ver atamın başını aşağı salsınlar, gözümün qabağında aparmasınlar. Və o pul təklif eləsələr də deyir ki, yox, yox, mənə hörmət, mənə izzət, mənə o pulla bərabər o gözə girmək, yaltaqlanmaq lazımdır ki, mənim, bəli, o bu dünyamı qaranti eləsin ki, həmişə sənə pul verəcəm, haçan mənə ağız varsan, sən mənim tərəfdarlarımdansan. Bəli, ancaq belə olmur. Yəni ki, o pula görə, pul onların gözlərini yummuşdu. Qüdrət istəyi, Yezidin özünə baxın. Yezid özü artıq dəli olur, havalanır. Allah lənət eləsin, bəli, bəli, onlara baxa bilmir. Yezidin özü qüdrət istəyi onun gözlərini bağlayır, dünya istəyi, şəhvət, qadın sevgisi. Və o İmam Hüseyin əleyhissalam niyə qətlə yetirir o cür vəziyyətdə, sonra da peşman olur o başa düşəndə ki, Peyğəmbər, bəli, övladına əl qaldırıbdır. Düzdür, ürəkdən peşman olmaq yox, üzdə peşman olur. Bəli.
ki görür artık hörməti aradan gedir insanlar ayılır ki sən bizim peyğəmbərimiz artık o şəhadətdən sonra insanların gözü açılır ki. Bu səbəbi nə idi Rəxşanda xanım? İnsanlar nə üçün şəhadətdən sonra ayrılırlar? Yəni o gəlin birinci sizin birinci o sualınıza hələ cavab verir. Onun səbəbi sadəcə o hələ ki toxuna bilərik ki İmam Hüseyn əleyhissalam artık görürlər ki çünki o dövrə məhz indi mən danışacağım əhvalat sizin sualınıza bəlkə cavab ola bilər. Cəmaat ayrılır ki peyğəmbərin övladını bugünə qoyur. Çünki o dövrə qədər heç kəs peyğəmbərin açıq aydın zəhər heç kəs peyğəmbər övladını əvurmamışdı. İmam Həsən əleyhissalamı gizlində zəhərləmişdilər. Ya başqa imamları hamısını gizlində zəhərləyirlər. Yəni insanların gözü qarşısında heç birisini peyğəmbər övladını adi adam da dərk edir. Baxın Rum səfiri o ki Yezid yığır bütün insanlar o səfirləri öz sarayına. O qüdrət istəyi ona elə vəziyyətə qoyur ki İmam Hüseyn əleyhissalamın başını teştə gətirir və bacısının gözləri qabağında, əsirlərin, övladlarının gözləri qabağında dişlərinə vurur. Və bəzi tarixi mənbələrdə deyirlər ki, o hətta heç onun dişlərinə də vurmur. Çox eybəcər bir vəziyyətdə dodaqlarınla oynayır, qamçıyla İmam Hüseyn əleyhissalamın dodaqlarınla oynayır. Bəli. Təsəvvür edin ki, insan nə qədər vəhşi olar və insan nə qədər alçaq bir insan olar ki, bu hərəkəti eləyər. Teştin içində başı gətirir və onunla bu cür səfirlərin gözü qabağında bu cür rəftar edir. Rum səfiri soruşur ki, Yezid bu kimdir ki sən onunla bu cür rəftar edirsən? Yəni bu kimdir axı sən? Bəli. Onu bu vəziyyətə qoymusan? Ən pis adamı da bu vəziyyətə qoymazlar. Sən övladlarını yığıbsan ora, başını qoyubsan bura. Kimdir axı? Bir denən bilək bu hansı adamdır? Deyir bu Peyğəmbərin nəvəsidir. Biz deyir başımız uca oldu, onu şəhadətə yetirdik. Rum səfiri təəccüb edir. Ani olaraq, bu xristiyandır məsələn. Bəli. Heç müsəlman da deyir, təəccüb edir. Sən nə danışırsan deyir, Peyğəmbərin övladıdır. Bizim Peyğəmbərimiz İsa əleyhissalamın eşəyinin deyir, nalı filan yerdədir. Biz deyir, yığışırıq, gedirik onu ziyarət eləyirik. Bəli. Biz hələ eşəyin nalını ziyarət edirik ki, bizim Peyğəmbərimizin eşəyinin nalıdır. Biz ona elə uca tutduğumuz halda sən Peyğəmbərin övladını başını gətirib teştə qoyubsan, dodaqlarınla oynayırsan və Rum səfiri ayılır, təsəvvür xristiyan bir insan ayılır, amma Yezid hələ ayılmır. Elə özünü atır başın üstünə səfirlərin qarşısındakı bu sözləri deyir. Yezid də görür, hörməti aradan gedir. Bəli. Elə atır özünü başın üstünə, başı qucaqlayır ki, elə eləməsin, əmr eləyir Yezid, boynunu vururlar oradaca Rum səfirini. Yəni artıq Rum səfiri xristiyan ayılır ki, sən peyğəmbər övladı hər nə eləsə də, əstağfurullah ki, məsumdur, sən peyğəmbər övladınla bu cür rəftar eləyirsən. Məcəmatın yəni ayrılmasının bir səbəbi də o oldu ki, artıq dərk elədilər ki, peyğəmbərimizin övladı bu vəziyyətə çıxıb. Məgər o nə eləmişdi? Hamı bilirdi ki, o heç bir şey eləməyib. Hamı bilirdi onun şəxsiyyətinə heç bir o elə bir şey eləməmişdi ki, şəxsiyyətinə xələl gəlsin. Yəni məsum idi. Bunu hamı bilirdi. Və o qətlə yetiriləndə də artıq cəmaat ayılır deyirlər ki, bu sakit insanı elə bir ki, çöldə bir nəfər qonşuda sakit adam yaşayır. Gedib onu öldürsələr demərik, niyə öldürdün? Bəli. Bu ki, heç kəsə pisliyə eləməyibdir. Bəli. Yəni, cəmat ayılır ki, biz Peyğəmbər övladından bu cür rəftar elədik. Və orada Həzrəti Zeynəb əleyhissalam dedik, ümmü küsümü göndərir. Yəni, bunlar belə bir vəhşi insanlardı. Hamısı ancaq pula görə çalışırdı, ancaq pul dalınca qaçırdı. Bəli. İmam Hüseyn əleyhissalamı necə öldürüblər? Baxın. Bir insanı ya qılıncla öldürərlər, ya nizələ öldürərlər, ya daşla insan öldürməzlər ki. O vaxtı o vəhşi heyvanları qovurdular o vəhşi insanlar ki, hələ heç bir şey yox idi. Salırdılar bir çuxura, biri daş atırdı, biri bir şey atırdı. İndi daşdan, nizədən atırdılar. Oradan buradan yaralırdılar, axır can verirdi, ölürdü o heyvan. Buna qətli sədd deyirlər. Yəni bu cürə öldürüblər İmam Hüseyn əleyhissalamı. Buna nə səbəb olmuşdu? Buna səbəb dünya sevgisi idi, dünya məhəbbəti ki, kim təsəvvür edir İmam Hüseyn əleyhissalamı qılıncla, nizə ilə, oxla, daşla, çubuqla. Hətta atları onun üstündə sürürmüşlər. O hələ növbəti mənə. Ən ondan da gülüncü əsa ilə. Əsa. Bəli. Yəni, əsalı bir insan, əlində əsa olan bir insan pul eşqindən gəlib döyüşə
Əsanla İmam Hüseyin əleyhissalam yaralayır. Çox acınacaq. Görün bunlar hansı bir vəzi? Çubuqla, bəli, daşla, əsanla. Qılıncı başa düşdü, döyüşçüdü, nizəni başa düşdü, oxu başa düşdü. Bu əsanı görün nə vəziyyətə gəlib çıxıblar ki, bəli, əsanla İmam Hüseyin əleyhissalamı yaralayır, öldürmək istəyir. Özür istəyirəm, Rəxşanda xanım, fasiləmiz vardır. Hörmətli tamaşaçılarımız, fasilədən sonra verilişimiz davam edəcək. Bizdən ayrılmayın. Verilişimiz davam edir, hörmətli tamaşaçılarımız. Buyurun, Rəxşəndə xanım. Bəli. Dünya məhəbbəti dedik ki, cəmaatın gözünü kör eləmişdi. Elə hər biri çalışırdı ki, bir-birlərinin ötsünlər, getsinlər, İmam Hüseyin əleyhissalamın nəysə bir tikəsini gətirsinlər, pul alsınlar. Və ikinci səbəbi, İmam Hüseyinə qarşı çıxmalarının ikinci səbəbi, bəlkə də elə bu da yəni böyük bir səbəblərdən biridir. Küfə şəhəri bilirsiniz, Səd İbni Vakkas tərəfindən təsis olunmuşdu. Küfə şəhərini ki təsis edir, artıq cəmaat böyük bir şəhər yaranırdı. Cəmaat yaranır. Cəmaat artıq bura axışmağa başlayırlar. Axışandan sonra artıq buranın əhalisi birdən-birə artır. 60 min nəfər təkcə İmam Əleyhissalamın qoşunda iştirak edir döyüşdə küfəlilərdən. Yəni o dövrdə artıq o şəhərə Seyyidül Ənsar deyirlər. O dərəcədə o şəhər böyüyür. Demək olar Şiəliyin mərkəzi olur. Çünki Əleyhissalam özünüz bilirsiniz, sonra xilafətini ora köçürdür. Xilafətin mərkəzi olur ora. Paytaxt olur demək olar. Yəni orada baxmayaraq ki, hamısı Şiə idi, baxmayaraq ki, hamısı Peyğəmbər davamçısı idi. Səbəb nə olmuşdu ki, bunlar birdən-birə dəyişirlər və gəlirlər Peyğəmbərin övladını o hala salırlar. Çünki bəli, İmam Hüseyin əleyhissalam, əleyhissalam ki, ora köçür. İmam Həsən əleyhissalam da orada böyüyürlər. İmam Hüseyin əleyhissalam, Həzrəti Zeynəb əleyhissalam da orada böyüyür. Hətta Həzrəti Zeynəb əleyhissalam xütbə oxuyanda artıq cəmaatin yadına düşür onun o xütbəsində bəlağət, fəsahət. Deyirlər, sən elə bir Əli danışır, sən elə danışırsan ki, Əli danışır. Bəli. Yəni bunların hamısını unutmuşdular. Buna nə səbəb olmuşdu? Baxın, İmam Həsən əleyhissalam Muaviyə ilə sülh bağlayanda həmin ilə ilin adı yadımdan çıxdı. Nədir? Amma çox çətin bir il olur. Həmin ilin məxsusi adı vardı ki, o ildə birdən-birə Muaviyə bütün o İslamda önə çıxanları Mədinəyə birdən-birə elə bir ki 50 min nəfəri sürgün elətdirir. Birdən-birə xilafətdə 50 min nəfəri Mədayinə, Xorasana, başqa şəhərlərə sürgün elətdirir. Onunla başqa gəlir başçılar təyin eləyir. Çox zay, çox pis bir başçılar, qansız başçılar təyin eləyir. Özü kimi. Bəli, özünün yəni əlaltılarını təyin eləyir o insanlara. Başçı da pis olanda ümmət də onun dalınca gedir. Yəni rəhbər necə olursa ümmət onun o rəngini alır. Hı. Baxın kimlər idi başçı? Müğeyrə İbni Şöbə, Fatimə Zəhranın ölümündə əli var idi. Bəli. Xalid İbni Vəlid. Xalid İbni Vəlidin nə cür vəhşi olduğu hamıya məlumdur. Bəli. Əbdullah İbni Xalid, Nöman İbni Bəşir. Və bu kimi çox çətin insanlar cəmaatı qılıncdan keçirməklə o irəli çıxanları qılıncdan keçirirdilər. Yerdə qalanlar da onlara baxırdı, otururdu yerində, qorxurdular. Məsələn, Təmmar Meysəmi dilini asırlar ağacdan. Dilini də kəsir. Dilini doğrayırlar. O Meysəm Təmmar kim idi? Meysəm Təmmar bəsirət əhli idi. Yəni bəli, görürdü, bəzi şeylərə xəbər verirdi. O məqama gəlib çatmışdı. Niyə öldürürlər onu? Cəmaatı oyatmasın, bəli, cəmaatın içində danışmasın, danışırdı cəmaatın içində, cəmaatın yadına salırdı. Baxın, o filan kəsdi, o belə eləyib, belə eləyib. Ya hücrə başını kəsirlər, ya Əmir İbni Həmiqin başını kəsirlər, bunlar önə çıxan insanlar idi. Başını kəsirlər, həyat yoldaşını zindana salırlar, ərinin başını kəsib zindana göndərirlər başını.
ki həyat yoldaşı da onun şeyi aşiq idi, Hüseyin aşiq idi. Və bu irəli çıxanları bunlar öldürürlər. Deməli, Muaviyənin siyasəti nə olur? Önə çıxanları öldürmək, Şiələri əsl o peyğəmbərin yolunun davamçısı olanları sürgün elətdirmək Bəli. və pis başçıları başçı təyin eləmək və belə bir ölkədə də artıq dəyişiklik baş Bəli. verir. İnsanlar təzə nəsil gəlir. Təzə nəsil də yadından çıxır. Köhnə Bəli. nəsil də qorxusundan oturur yerində. Heç kəs demir ki, baxın belə bir şeylər var, peyğəmbər bu cür buyurub, peyğəmbər övladı bu cürdür. Yəni bir səbəbi də o idi ki, Muaviyə bu cür siyasət yürüdür və ortada dindən əsər-əlamət qalmır, dini bir kənara çəkir. Və başqa bir səbəbi biz bayaq orada qeyd elədik ki, əsanan İmam Hüseyn əleyhissalama yaralayırlar, hətta o cür alçaq bir vəziyyətə düşürlər ki, əsanan İmam Hüseyn Bəli. əleyhissalamı yaralayırlar. Ancaq bu tərəfdə Müslüm Məcaşi bir qolunu, bir qılçası ki, onun döyüşlərdə itir, peyğəmbərlə vuruşlarda, əleyhissalamın vuruşunda səhv eləməmsə döyüşlərində itir. O ilə o Küfə şəhərinin qapılarını bağlayırlar, heç kəsi qoymurlar çölə çıxmağa. Hətta Hüseyn deyib qabağa çıxmaq getmək istəyənləri də qapıları bağlıydı, gözətçi qoymuşlar ki, heç kəs çıxa bilməzdi icazəsiz. Və bu soruşur ki, nə olub, bu nə izdihamdır, bu nə hayküydü, qalma qaldı. Deyirlər, Hüseyn gəlib Kərbəla çölündə, Bəli. ona qovuşmaq istəyir, qoymurlar getməyə. Və bu da bir qılçalı olur, gedir darvazaya yaxınlaşır, deyirlər, hara gelsən, deyir ki, çölə çıxmaq istəyirəm, de, şəhərdən çölə çıxmaq istəyirəm. Bunlar da şübhələnmirlər, deyir, bir qılçası var, güya ki, gedib Hüseynə qoşulur, neyə bilər ki bu bir qılçana? Amma bu adam bir tək qılçasından, yəni tək ayağından gedir İmam Hüseyn əleyhissalama qoşulur və o yolu gedir. Gəlir İmam Hüseyn əleyhissalam çatanda artıq o isti günlər olur, susuz Bəli. günlər. Artıq İmam Hüseyn əleyhissalam qucağına yıxılır. Yəni elə bir Taqəti vəziyyətdə çatmırdı. taqəti çatmır. Özünü İmam Hüseyn əleyhissalamı yetirir və İmam Hüseyn əleyhissalam deyir, sən bir ayağınla döyüşə gəlibsən, bir ayağınla necə vuruşacaqsan? Buyurur ki, ağlayır deyir, mənə icazə ver sənin yolunda, mən gedim vuruşum. İmam Hüseyn əleyhissalam icazə verir və bir əsanla o düşmən qarşısına çıxanda, o batil qoşunun qarşısına çıxanda, batil qoşunu gülür ki, sən əsanla hara gəlibsən, Übeydullah orada gülür ki, güya ki, bu neyniyə bilər, camaat eləcə durur ona baxır. Amma o neyniyə bilir? Dilindən camaata ayıldır. Həmin vaxtı Bəli. rəcəz oxuyur və camaata ayıldığında Übeydullah ki görür o rəcəzinlə camaata ayıldı. Axı camaatın yadında var, yaddaşında var. Sadəcə Bəli. olaraq qəlbləri qəsavətlənib, yaddarından gedib həmin vaxtı unudublar. Və o rəcəzinlə görəndə ki camaatın qəlbini oyadır, əmr eləyir ki hücum eləyir. Yəni o əsalı adamı əhatəyə alırlar, öldürürlər. Yəni deməli buradan nə çıxan nə odur ki, birinci Kufə qapılarını bağlamışdılar. Qoymurdular hətta onlara qoşulmaq istəyən adamlar da gedib onlara qoşulsunlar. İkinci də ki, görəndə ki o dilinlə əsalı o belə deyək də bizə nə deyirlər ona? Valla ayağı olmayana hörmət edirlər, qolu olmayana hörmət edirlər. O əsalı adama hörmət edirlər. Bunlar ki görəndə ki dilinlə camaat oyadır, üstünə hücum eləyir, öldürtdürürlər. Və yaxud da Əsəd-Səd qardaşları olur. Elə bil ki, camaatı oyadan hər kəsi aradan Bəli. götürürlər bunlar. Əsəd-Səd qardaşları, məsələn, onlar çox pis bir onların tarixçəsi vardır. Demək olar, Peyğəmbərə qarşı çıxanlardan olublar. Peyğəmbər Əleyhissalama qarşı vuruşublar. Çox, yəni, qara tarixləri vardır. Buna baxmayaraq, bunlar gəlirlər o döyüşdə. Batil qoşunda İmam Hüseyn əleyhissalamın qoşunu qırırlar, qırırlar, qırırlar. Gəlib İmam Hüseyn əleyhissalam ki daxil olur o döyüş meydanına. Orada İmam Hüseyn əleyhissalam elə hər dəfə onlara ayıldır, deyir, nədir mənim günahım? Bəli. Gəlin xütbələr oxuyur onlara ki, niyə belə edirsiniz? İslam aradan gedir. Əməldə İslam yoxdur, yalnız dildədir İslam. Və belə-belə ayıldır. Əsəd-Səd qardaşları artıq bir-birlərinə baxırlar. Çox şücaətli olurlar, çox güclü olurlar. Və Übeydullah'a doğru çönürlər. Übeydullah tükəyə biz-biz olur ki, bunlar birdən belə bir rəşadətli iki qardaş. Niyə mənə tərəf döndülər? Nəsə belə sual var baxışlarında. Belə bir təhər olur. Çünki axı bayaqdan onun tərəfini Bəli.
qırıb dağıdıblar bunlar. Birdən-birə sual gözlərində sual çönəndə Təəccüblənir. bəli, təəccüb, həm də ehtiyat edir. Bunlar qaydalar deyirlər ki, deyir, o qırdın onları, başa düşdü, öldürdün onları, o qohumlarını, o insanları bəhanə gətirdin, dedin filan filan, başa düşdü. İmam Hüseyn əleyhissalamı niyə bu vəziyyətə qoyubsan? O ki, peyğəmbərin övladıdır, Bəli. peyğəmbərin yadigarıdır. Yəni adi ağıl da dərk edir ki, peyğəmbərin övladıdır. Öldürürsən öldür, qurtar. Və bu cür vəziyyətdə öldürmək nəyə lazımdır? O cür daşla, əsanla, oxla, o cür yaralı vəziyyətə salmaq nəyə lazımdır? Ayrılırlar bunlar ani olaraq. Və yəni ki, başqa orada Həzrəti Zeynəb əleyhissalam özü gəlir İmam Hüseyn əleyhissalamın yanına o hadisədən sonra buyurur ki, ey Hüseyn, sən mənə demişdin ki, yatma, qoy onlar yatsınlar, əsirlər yatsınlar, mən deyə yatmadım. Əsirləri gözlədim, balaların Bəli. yatsın. Sən dedin içmə, onlara içirt, içmədim, onlara içirtdim. Sən dedin yemə, onlara yedirtdim. Qamçı dəyəndə özümü qamçının altına verdim. Bax gör bacın nə haldadır. Yəni Həzrəti Zeynəb əleyhissalam o hadisələrdə elə bir vəziyyətə düşmüşdü ki, Bəli. artıq Zeynəbdən əsər əlamət qalmamışdı. Həzrəti Zeynəb əleyhissalamı ki, o gətirirlər Yezidin öz həyat yoldaşı Kəcavədə o zərli zibalı paltarla gəlir Həzrəti Zeynəbin yanına ki baxsın bu əcəmlər bilmir Zeynəbdə. Deyir gedim o düşmən qoşununa, bu düşmənlərimizə baxım. Xəbəri yoxdur, heç kəsin xəbəri yox idi. Onları başqa cür tanıtdırmışlar. Hamı deyirdi ki, bunlar pisdir, bunlar bütün xilafəti dağıtmaq istəyirlər, bunlar belə eləməsi, elə eləməsi. Gəlir elə baxır, deyir ki, siz haranın əhlisiz? Kəcavədən soruşur, deyir ki, biz Mədinə əhliyik. Deyir, hansı Mədinə? Peyğəmbərin Mədinəsi. Elə bəli, biz Mədinədən gəlmişik, biz Mədinə əhliyik. Elə Kəcavədən özünə atır yerə o zərli zibalı paltarlarından diz çökür, deyir, Zeynəbi tanıyırsınız, Zeynəbi, Peyğəmbərin övladı Zeynəbi. Sən demə o Zeynəbin, Bəli. Peyğəmbərin aşiqi olur. De, Zeynəb, Həzrəti Zeynəbi tanımır gözümün qabağında. Hansı ki, Küfədə böyümüşsə Həzrəti Zeynəb, salamlı əliya. Deyir elə Zeynəb mənə. Yəni o insanlar hələ başa düşmürlər ki, gözlərini o qədər o hökumət o öz təbliğinlə Bəli. bunları elə bir vəziyyətə salmışdı ki, heç kəs başa düşmürdü ki, Zeynəb həmin vaxtda ayrılır ki, sən demə Peyğəmbərin övladıymış bunların qarşısında duran. Bəli. Və Həzrəti Zeynəbin bir tərəfdən də acınacaqlı halı o idi ki, görün o nə vəziyyətə düşür bir neçə günün içindəki onu heç kəs Bəli, tanımır. əlbəttə ki, qardaşı gözü Bəli. qarşısında o cürə Ya müsibətlərdir. Həzrəti Zeynəb əleyhissalam orada bir nəfər qadın əsirlər ki oturanda ehsan gətirirlər. Qadın yaxınlaşır, deyir yeyin, deyir ki bu ehsan nəzir eləmişəm. Mən deyir uşaq olanda mən çox sağalmaz xəstəliyə tutuldum. Mənə atam dedi ki gəlin onu əleyhissalamın yanına aparaq. Dua eləsin inşallah ki qızım düzələr. Bəli. Deyir məni apardılar əleyhissalamın yanına. Əleyhissalam ki dua eləsin deyə o da çağırdı İmam Hüseyni. Hüseyn deyir mənim üçün dua elədi və mən deyir sağaldım o sağalmaz xəstəliyim getdi aradan getdi və mən o gündən bəri nəzir eləmişəm ki nəzir eləmişəm hər il paylayıram və siz də əsirləri gətiriblər bura hər kimsiz düşmənsiz ya dostsuz nəzirdir bu ehsandır gəlin yeyin. Həzrəti Zeynəb əleyhissalam buyurur ki, bundan sonra lazım deyil sən Hüseynə görə nəzir vermə, ehsan vermə. Day Hüseyn dünyada yoxdur. Mən deyir onun bacısı Zeynəbə. Yəni cəmaat bu vəziyyətə düşmüşlər, cəmaatın gözü bağlı idi. Heç kəs bilmirdi ki, Zeynəb kimdir, Hüseyn kimdir, Bəli. hamısının yadından çıxmışdı. Dövlət öz siyasətindən pul verməyindən onların yadından çıxartmışdı bu şeyləri. Bəli, dünya gözlərin Bəli. yumuşdu artıq. Və Çox sağ olun Rəxşəndə xanım. Bugünlük mənə elə gəlir ki, bu qədər. Çünki vaxtımız da bitdi. Hörmətli tamaşaçılarımız, İmam Hüseyn həmən günü, həmən Kərbəlada döyüşdüyü gün insanlara azadlıq öyrətdi, insanlara zülmə boyun əyməmək öyrətdi. İstəkli dinləyicilərimiz, gələn verilişimizdə inşallah söhbətimizi davam etdirəcəyik və gələn görüşlərə qədər sağ olun, sağlıqla qalın. Allahın amanında.
Allah.